Salam, axşamınız xeyir olsun. Təkrar olaraq hamınızı salamlayırıq və ilk növbədə sizə təşəkkür edirik. Vaxtınızı ayırıb bizimlə bu webinara qoşuldunuz. İlk növbədə özümü təqdim edim. Mən Pərvin Süleymanova, psixoloqam və eyni zamanda bu layihənin moderatoruyam. Bu layihə 16 infosesiyadan ibarət olacaq və bu müddət ərzində mən sizinlə olacağım. Hər hansı bir suallarınız olduqda ünvanlaya bilərsiniz. Sizə köməklik göstəriləcək, olsun texniki, olsun mövzundan bağlı. İlk növbədə layihə başlamamışdan qabaq sizə bir qısa məlumat verək layihə haqqında və təşkilatları haqqında. Demək, Birləşmiş Millətlər Təşkilatının Gender Bərabərliyi və Qadınlarının Gücləndirilməsi Təşkilatı, Təşəbbüsü və BMT-nin İnkişaf Proqramı, BMT-nin Əhali Fondu təşkilatları əməkdaşlıqla həyata keçirilən COVID-19 böhranı ərəfəsində gender stereotipləri ilə mübarizə və kişilərin ev işlərində, o cümlədə uşaq qayğısında məsuliyyətlərin artırılması istiqamətlənmiş yerli maarifləndirmə kampaniyası adlı layihəyə başlayırıq. Demək, Gənc Psixoloqlar İctimai Birliyinin dəstəyi ilə bu layihə çərçivəsində stereotiplər, kişilərin və qadınların sosiumda rolları, evdəki məsuliyyətləri, uşaqlara yanaşması və tərbiyə ilə bağlı müxtəlif mövzularda müzakirə aparacağıq. Bu müzakirədə demək 16 infosesiyadan ibarət olunacaq. Üstünlük əlbəttə verilib gənclərə, gənc oğlanlara və kişilərə və görüşlərimiz əsasən Zoom platforması üzərində keçiriləcək və 16 infosesiyadan ibarət olunacaq. Əgər mövzu müzakirə olunan zaman hər hansı bir sualınız yarandıqda şərh bölməsinə qeyd edəcəksiniz, sonra isə mövzunun sonunda mən sizin suallarınızı oxuyacağım, səsləndirəcəm və spikerlərimiz sizin suallarınızı cavablandıracaq. Demək, bugün keçək bugünkü mövzuya. Bugünkü mövzumuz sosial və mədəni faktorların kişilərin gender bərabərliyi anlayışına təsiri barədə olacaq. Bugünkü spikerlərimiz Qadın Krizis Mərkəzində ekspert olmuş psixoterapevt Azad İsazadə və klinik psixoloq Səhirə Yusubovadır. Axşamınız xeyir. Axşamınız xeyir, Pərvin xanım. Axşamınız xeyir. Bir dənə Azad doktorla da yoxlayaq. Aha, yoxlayaq. Okey, ona hələ kisindən davam edəcəyik. Neçə var, ona qədər biz özümüz davam edək. Səhirə xanım, bu mövzunu müzakirə edən vaxtı biz bəzi anlayışlardan istifadə edəcəyik. Yəni, bu 16 mövzunun hamısında. Və bizə lazımdır ki, bir dənə baxaq ki, bu anlayışları biz necə qavramışıq, hər hansı bir bəlkə dezinformasiyamız var və bu anlayışlara aydınlıq gətirməkdə bizə köməklik edərdiniz. Bu, əslində, demək, anlayışlar olacaq gender bərabərliyi haqqında. Hər kəsin çox istifadə elədiyi bir ifadədir, amma əslində gender bərabərliyi nədir və bu mövzular ətrafında biz tez-tez stereotiplərdən danışacaq. Stereotiplər nədir? Yəni, bunun həm anlayışları, həm də bir psixoloji mənası haqqında bizə ilkin olaraq məlumat verə bilərsinizmi? Çox sağ olun, Pərvin xanım. Əlimizdən gələn qədər məlumat verək. Düşünürəm ki, səsimi yaxşı eşidirsiniz, bəlkə biraz ucadan danışmağa ehtiyacım. Yox, aydın gəlir, narahat olmayın. Çox yaxşı, çox yaxşı. Deməli, bugün siz özünüz çox düzgün qeyd elədiniz ki, həm layihənin ilk görüşüdür, həm də ümumiyyətlə mövzunun da başlanğıcıdır. Və hər bir mövzunun başlanğıcında yaxşı olar ki, anlayışlar haqqında danışaq. Anlayış aparatı deyirik də, yəni müəyyən mövzunun biz diskursa gətiririksə, müzakirəyə gətiririksə, istər-istəməz orada sözlərdən istifadə edirik. Və sözlər hər biri məna daşıyır və o mənaların da fərqləndirmək lazımdır. Əslində belə mübahisəli, müzakirəli, aktuallığını itirməyən mövzularda da bu xüsusilə əhəmiyyətli və deyərdim, bəlkə də biraz həssasdır digər mövzulardan fərqli olaraq. Misal üçün biz qeyd edə bilərik sizin dediyiniz kimi gender, gender stereotipləri, gender bərabərliyi və stereotip özü nə deməkdir. Buradan başlaya bilərik. Əslində gender sosioloji bir termindir, ifadədir, anlayışdır. Nəinki psixoloji, nə demək istəyirəm.
sosial psixolojidir demək olar buna. Biz bilirik cins və gender. Bu iki söz var. Ən azından bəlkə bu sahədə ədəbiyyat oxumuş insanlar qəzetlərdə, jurnallarda, xəbərlərdə bu iki sözə də rast gəlirlər. Ancaq bu sözlərin fərqini aydınlaşdırmaq lazım. Cins bilirik ki, canlı orqanizmlər, xüsusilə də heyvanlar və insan bu mənada iki cinsə malikdir. Bu erkək və dişi cinsidir. İngilisində male, female və yaxud da ki, kişi qadın da deyə bilərik. Amma biz kişi və qadınla erkək və dişi arasındakı fərqi dərsində danışmış olacaq. Mən biraz araşdırdım etimoloji baxımından, sözlərin kökü. Sizə də erkək sözünə biraz baxdım. Bu günkü çıxışımız üçün... Aha, Azad müəllim deyəsən qayıb. Bugünkü çıxışımız üçün xüsusilə də etnik və mədəni faktorlar haqqında danışacağıq. Yə, bizim xalq ədəbiyyatımız, xüsusilə atalar sözlərinə biraz baxdım. Atalar sözü olduğu üçün. Bir dənə baxın. Ər, ərkək, deməli, ər, ər hissəsi, özü ümumiyyətlə yetişmək, böyümək deməkdir. Ər də üç mərhələdən keçmiş, artıq yetişmiş bir qoç. Qoç heyvan yoxdur, qoç. O, ona ərk deyirlər. Qədim dildə, qədim dildə. Və ərkək, deməli, bundan da əlavə, bu barədə yenə danışacağım, amma Azərbaycan dilinin izahlı lüğətində ər sözü iki mənadır. Birinci, arvadının qanuni və məhrəm olan yoldaşı, ər arvaddakı ər. Mənə təcrübə gəldi ki, niyə birinci yerə bunu qoyublar? Çox maraqlı gəldi. İkinci yerdə sözündə möhkəm mərd, qəhrəman, sözündə möhkəm duran qəhrəman, mərd, igid və qoçaq demək. Ər bu mənası budur. Erkək də artıq kişi mənasındadır. Yəni heyvan və insanların erkəyi eril, erildir. Yəni artıq yetişmiş. Burdandır. Yəni, cins daha çox bioloji anlayışdır. Bəlkə biz biraz psixofizioloji ola bilər. Yəni, orqanizma ilə bağlıdır. Canlılıqla bağlıdır, bədənlə bağlıdır. Gender isə ictimai, sosial, sosioloji bir anlayışdır. Türk ədəbiyyatlarına mən baxdım. Türklərdə terminoloji olaraq müxtəlif, balaca da olsa müzakirələr olub 90-cı illərdə, artıq formalaşıb oturub bu terminlər. Amma 90-cı illərdə xüsusilə məhsə müəlliflərdə deyim, maraqlı məqalələr var idi. Bitirməmişəm sən. Deməli, müəllifin adını demək istəyirəm, onu da baxıraq. Aha, buradadır. Deməli, iki müəllif olub vaxtıyla ən vacib, 90-cı və 2000-ci illərin əvvəllərində Türk Önə və Türk Dökmən müəlliflər. Türk Önə cins üçün, ingilisində seks olan, yəni erkəksən, dişisən. Bundan da danışacaq ki, xarici dillərdə nəyisə danışacaq. Türk Önə cinsə, seksə cins deyir, gendərə cinsiyyət deyir. Yəni, ictimai bir obraz olaraq kişi və qadınla, erkək və dişini ayırsaq cinsiyyət deyirdik. Dökmən isə seksə cinsiyyət, gendərə, toplumsal cinsiyyət deyir. Və demək olar ki, bu son illərdə artıq türk dilli məqalələrdə toplumsal cinsiyyət gedir gendər. İctimai deyə bilərik buna. İndi gəlin biraz danışaq o barədə ki, ümumiyyətlə, ictimai olaraq, yəni gender olaraq kişi və qadınla danışaq deyəndə əslində mənə maraqlıdır auditoriyanın da fikirləri. Ümumiyyətlə, siz necə düşünürsünüz? Sizin ağlınızdakı, təsəvvürünüzdəki mənaya görə kişi ilə, kişi və kişi and qadın, erkək və dişi bu iki cüt sözdə. Fərq nədədir sizcə? Bəlkə fikirlərinizi bildirmək istəyə bilərsiniz. Bu danışdıqlarımla bağlı da fikir bildirə bilərsiniz. Çox maraqlıdır mənə. İstərsəz səsinizi açaq, elə deyin fikrinizi və yaxud da şərh bölməsinə yazın, mən oxuyum. Cins olaraq, ya xüsusiyyət olaraq, Şəbnəm xanım soruşur. Tamamlamadım sualı. Aha, anlayış olaraq. Yəni, anlayış olaraq dişi erkəklə qadın kişi arasındakı fərq varmı sizcə, yoxsa bunlar eyni şeydir?
sizinci başa düşürsünüz bunları. Belə açıq verirəm ki, fikrinizi deyəsiniz də. Yəni, konkret bir sual istəmirəm verim. Elvin yazır ki, məncə fərq yoxdur. Aha, bu da maraqlı yanaşmadır. Dişi erkək cinsidir, qadın dedikdə insan ağlına gəlir. Adil qadın kişi dedikdə insan ağlına gəlir. Fatimə deyir, fərq var, insan şuuru yaradılıb. Məncə fərq var müəyyən dərəcədə. Fiziksel fərqlər üstün. İndi o müəyyən dərəcədən idisində. Fiziksel olaraq fərqdən fərqi vurğulayıblar. Biri şuurludur, biri şuursuzdur bildiriblər. Fərq yoxdur, fərq var məncə. Məncə var, qadın daha zərif olur. Aha, bu sosial məsələyə gedir. Bioloji olaraq. Siz nə qadının fərqini deyirsiniz? Mən onu soruşmuram. Səhv düşmüş, başa düşmüş ola bilərəm, səhv başa salmış ola bilərəm. Dişi erkeklə kişi qadının fərqini soruşuram. Hələ kişi ilə qadının fərqindən danışmıram. Ramiz Orucəliyev bildirib ki, bioloji olaraq cins cəmiyyətdə sosial mövqeyə görə gender adlandırılır məncə. Aha, bəli, bəli. Hə, burada bəzi şərtlərdə bir dənə ona aydınlıq gətirək. Kişi ilə qadının arasındakı fərq yox. Yəni biz bioloji varlıqla sosial varlığın arasındakı müzakirəni edirik. Yəni, onda belə deyək, yəni Pərin xanım. Yəni burada o rəylər də yazsınlar. O elə başa düşürlər ki, qoy onu da yazsınlar. Çünki ondan da danışacağıq məhkəmə. Bəli, fərq etməz. Yəni yazın yəni. Davam edək. O barədə mən biraz da o barədə sizə məlumat vermək istəyirəm. Siz yəqin gözünüz də bilirsiniz bunu, sadəcə bir mövzu kimi də. Qeyd elədim, sexdə söz var ingilis dilində. Onlar bu sözü iki mənada işlədilər. Bir cins olaraq, yəni cinsiyyət olaraq. Male, female, qadın, kişi. Bir də ümumiyyətlə cinsi münasibətlər olaraq. Amma bir çox cəmiyyətlərdə və yaxud da bəlkə də fərq etməz, yəni bəzən biz bunu ancaq cinsi münasibət olaraq başa düşürük. Özü də bir kognitiv fərqdir, çox maraqlı bir fərqdir. Bunları qeyd etmək olar. Yaxınlaşa bilərik mövzumuzun o hissəsinə ki, etnik və mədəni faktorların gender bərabərliyin anlayışına təsiri var. Təsir verirsən? Azad Mənqayt. Biz davam edirik, Azad doktor özü mövzunu tutan kimi. Əlman oğlu davam edir. Mən deyərsən süzlənəm. Azim Məhəmməd, çox gözəl vaxta gəldiniz. Kakras elə sizinlə müzakirə etdiyiniz yerlərə gəlib çatmışıq. İstəyərdim onları siz səsləndirəsiniz. Etnik və mədəni məsələlərlə bağlı. Gender bərabərliyi ilə bağlı. Səhrə xanımla danışdıq və Səhrə xanım bizə belə bir aydınlıq gətirdi ki, cinslə genderin fərqi nədir və burada bioloji və sosial rollardan danışdı. Biz bunu müzakirə edirdik ki, yəni bu anlayışlar nədir və stereotiplər nədir? Siz zəhmət olmasa deyə bilərsiniz ki, bu stereotiplərin yaranmasına hansı sosial faktorlar və hansı mədəni faktorlar təsir göstərir ki, qadınlarla və kişilərlə bağlı bizdə belə bir stereotiplər formalaşır? Sözsüz, bu stereotipləri biz uşaqlıqdan başlayırıq qazanmağa. Adi bir nümunə. İstər qızın, istər oğlanın oyuncağı yoxdursa, bir odun parçası götürür, taxta götürür. Oğlan onunla başlayır tüfəng kimi, avtomat kimi müharibəyə oynamağa. Qız isə həmin taxtanı bürüyür bir parçaya, kukla kimi, uşaq kimi oynadır. Bunu ailədə göstərirlər, öyrədirlər və bu nəsildən nəsilə yayılır və hansısa stereotip var və amma biz nadinc qız xeylağı da görmüşük, o balaca yaşlarda məhəllədə oğlanlarla futbolda oynayır, müharibədə oynayır, o taxtadan da avtomat kimi istifadə edir. Balaca oğlan atası bütün gün işdədirsə, anası, nənəsi, halaları, hala uşaqları, qadınların ətrafında böyüyəndə, o bəzən doğrudan da kukla ilə hansısa qızların əşyalarla da oynamağa çalışır. O moment hansısa stereotiplər formalaşır.
Sonra sözsüz ki fizyoloji hormonlar təsiri də başlanır. Amma stereotipi mən gətirdiyim nümunə belə deyədi, istisna nümunələrdir ki, qız daha çox nadinc olur, bəzən bundan rastlaşırıq və bəzən də oğlan uşaq qız kimi oynayır. Çox vaxtı biz o stereotipi atadan, əmidən, hətta böyük uşaqlardan ya böyük qardaşlardan qazanırıq. Biz deyəndə mən oğlanlardan deyirəm. Qızlar da həmçini xalası, bibisi rəfiqələrdən öyrənir. Amma bu stereotip hamıya aiddir. Ondan əlavə, sözsüz ki, hansısa etnik cəmiyyət təsiri altında və cəmiyyətlər fərqlidir deyənə və deməli o qazandığımız stereotiplər də bizə təsir edir. Və eyni etnik qrupada, eyni sosial qrupada illərdən illərə belə deyək də bu stereotiplər dəyişə bilər. Bugün auditoriyada iştirak edən xanımlardan soruşmaq istəyirəm. Hansınız şalvardadır? Zəhmət olmasa əlinizi qaldırın. Nə dedi? Azad doktor təkrar edin. Neçə nəfər xanımlar, iştirak edən xanımlar, neçə nəfər indi şalvar geyib və şalvarda oturub? Bir, iki. Təsəvvür edin ki, belə deyək də bir 30-40 il öncə sizin analarınız şalvarda idi ya donda? Yox, şalvar geyinmirdilər. Ya şalvar geyinmirdilər. Bəli. Nənələrimiz belə başı açıq ekran qabağında oturardılar telefon olsaydı. Nəinki şalvar geyməyəcəkdilər, başı açıqda oturmayacaqlar və bəlkə də babalarımız heç icazə də verməzdi ki, belə telefonun qabağında diyansın, hansısa kişini qulaq assın. Deməli, eyni etnik qrupada heç natamam 100 il ərzində stereotiplər dəyişib. Üç nəfər xanımlar ikisi şalvardadır. Bu, praktiki real statistikadır. 10 nəfər xanımı götürsün şəhərdə, 7-8-i şalvardadır, 2-si yubka ya dondadır. Stereotiplər dəyişib. Hətta uzun kişilərin qısa şalvar geyməyindən yayda danışmıram da. Halbuki bizdə də bu hələm azdır, amma bu stereotiplər də dəyişib. Deməli, eyni etnik qrupada gender stereotipləri də dəyişə bilər. Buyurun. Doktor. Bəli, buyurun. Bu stereotipləri indi belə başa düşdük ki, formalaşmasına ailə təsir göstərir, sonradan isə artıq böyüdüyümüz cəmiyyət. Bəs bu son dönəmdə indi bunu vurğuladıq ki, stereotiplərimiz kəskin formada dəyişməyə başlayıb. Amma bir çox insanlar düşünürlər ki, yəni stereotiplər tamamilə olmamalıdır. Yəni bu mümkündürmü? Praktiki yox. Stereotipin olmamağı özü bir stereotipdir. Məndə bir stereotip yaranır ki, mən hamıdan fərqlənməliyəm. Stereotipi niyəsə biz hansısa mənfi, negativ bir hal kimi qəbul edirik. Halbuki bu pozitiv haldır. Stereotip praktiki məndən öncə qazanılmış təcrübədən mən istifadə edirəm və təkrar edirəm. Mən təzədən yoxlamıram, da üzr istəyirəm, gəlin də şalvar yubka nümunəsi kimi. Mən təzədən yoxlamıram, mənə kişi xeylağı kimi nə rahatdır, şalvar ya yubka. Mən o stereotipdən istifadə edirəm və əynimə geyirəm onu, nəyi hamı geyir. Sözsüz ki, stereotiplərin mənfi cəhətləri də var. Amma tamamilə stereotiplərdən imtina etmək qeyri-mümkündür. Misal üçün, qabağımda belə oldu ki, ekranda mən elə üç xanımı görürəm.
kişiləri hardasa gizlətmişsiniz, özünüzü vermişsiniz qabağa. Bax, yox, bir dəqiqə, mən zarafat edirəm. Bax, fizioloji baxımından başda tük, saç, məndə olmayan saç, artıq bir elementdir. Söz fizioloji baxımından o bizə lazım deyil. Vaxtıyla o istiliyi daşıyırdı. İndi adi bir aksesuardır, atributdur. Çünki mən saçsız yaşaya bilirəmsə, deməli siz də saçsız yaşaya bilərsiniz. Amma belə bir stereotip var ki, mənim priçoskam hansısa sizin üçünüzdən birində olsaydı, sizin üçün bu faciə idi. Sizin saçınız mənim başımda olsaydı, faciə deyildi, amma komediydi. Stereotipdir ya yox? Stereotipdir. Məşhur bir İrland mühəndisi var, deyəsən rəhmətə gedib. Çox gözəl sifəti var idi. Amma obrilərdən fərqlənmək üçün özünü tam keçəl eləmişdi və çox da yaxşı görünürdü. Deməli, bu sadəcə stereotipdir. Kimsə qısa saç daşıyır, kimsə uzun, kişilər də indi bəzən uzun saç, bu deməli sadəcə aksesuardır. Amma saçın obri növünü götürsək, qaş, o daha artıq aksesuar deyil, o konkret fizioloji funksiya daşıyır. Tərin, alınan, axan tərin gözə dəyməməyi. Amma bıx, uşaq aksesuardır. Siz üçünüz bıxsız, yaxşı, normal yaşaya bilirsinizsə, deməli bu artıqdır. Və belə stereotiplər o qədərdir ki, bəzən insan bu aksesuarsız normal yaşaya bilmir. Parik geyir, gedir hardasa, tük əktirir və s. Deməli stereotiplər müsbət və mənfi bizə təsir edə bilər. Bilmirəm, cavab verə bildim ya yox. Ya, çox sağ olun, çox ətraflı cavab verdiniz. Amma gender bərabərlik mövzusuna toxunsaq. Gender bərabərliyi haqqında, anlayışları haqqında Səhri xanım sizə məlumat verdi. Bəs bu anlayışa kişilərlə və qadınların yanaşmasında fərq var mı? Varsa, nədən irəli gəlir bu fərq? Deməli, sözsüz ki, var. Sözsüz ki, var. Tam Səhri xanımla razıyam. Kişi, qadın, bioloji və fizioloji anlayışdır. Gender bu daha sosial anlayışdır. Və bu real büyün biz başa düşməliyik ki, hələmdə, halbuki qadınlar xeyli irəliyib bərabərliyi uğrunda, amma hələmdə gender bərabərliyi natamamdır. Hətta ABŞ-da periodik məhkəmə işləri olur, çünki eyni işdə çalışan qadınla kişi fərqli maaş alır. Bu, ələm, Qərb, Avropa və ABŞ-dan söhbət gedir. Və gender bərabərliyə sözsüz ki, biz fərqli baxırıq. Biz, mən avtobusda oturanda, xanım avtobusa minəndə, məndən asılı deyil. Mən gender bərabərliyin tərəfdarıyam. Amma mən dururam və ona yer verirəm. Çünki məni belə, o da bir stereotipdir, belə tərbiyə ediblər. Mən uşaqlıqdan bunu görmüşəm, otura bilmirəm, dururam, yer verirəm. Halbuki gender bərabərliyi pozuram. Pozuram ya pozmuram? Pozuram. Bərabər isə kim birinci oturub, o da oturmalıdır. Və deməli, o gender bərabərliyə baxışa da bizim stereotiplər rol oynayır. Feministlər sözsüz ki, gender bərabərliyə daha agresiv demək istəməzdim, daha radikal yaxınlaşırlar. Kişilər gender bərabərliyə ən yaxşı halda neutral, amma bir balaca, bilirsiniz necə neutral, mən kişiyəm, mən başa düşürəm ki, mən daha vacibəm, mən daha güclüyəm. No, xanımın xoşuna gəlirsə,
Mən özümü neutral aparım, güya gender bərabərliyi var. Bu ən yaxşı halda. Bəzən isə buna nəzəriyyə, fəlsəfəli nəzəriyyə, fizioloji, din argumentləri gətirirlər ki, biz bərabər ola bilmərik. Və burada sözsüz ki, etnik və daha çox adət ənənələrə, adəti də biz adi bir tradisional bir davranış kimi yox, adət praktiki yazılmayan qanunlardır və nəsildən nəsilə çatdırılan qanunlardır, davrama qanunlarıdır. Və kişilər o adətlərə belə deyək də arxalanıb hansısa öz argumentlərin ortaya çıxardırlar. O cümlədə də belə deyək də kişi ovçudur, evdən kənar ova getməlidir, evə yemək gətirməlidir, qida gətirməlidir. Qadın isə evin içində ocağın istiliyini saxlamalıdır, dünyaya uşaq gətirməlidir və xörək pişirməlidir. Və bu qədmi əsrlərdən, hardasa 20-ci əsrə qədər bu belə bir yazılan, yazılmayan qayda idi. Bəzi fərqlərlə və məşhur Alman bir anlayışı var da 3K. Kinder, Kirchen and Kitchen. Und Kitchen. 3K. Mətbax, uşaq və belə deyək də məcid, namaz qılmaq. Qadının rolu. Və bu uzun əsrlər boyunca bu norma kimi qəbul olunmuşdur. Uzun əsrlər deyəndə minimum 2000 il ərzində Hristianlıq gələndən. Ondan öncə biraz fərqli yaxınlaşma var idi. Və biz hardasa 20-ci əsrin ortasından gender bərabərlikdən danışmağa başlamışıq və o stereotipləri qırmaq istəyirik, amma o qırılma təəssüflə hələlik natamamdır. Bəlkə də təəssüflə deyil, bilmirəm. Azad olun, indi biz gender bərabərlikdən danışanda belə başa düşdük ki, yəni stereotiplər müəyyən halda bizə lazımdır. Zaten dəyərlərini itirdikdən sonra itirəcəyik. O siz də gətirdiyiniz məsələlərdən belə başa düşdük. Amma indi münasibətlərə bəs bu gender bərabərliyi necə təsir göstərir? Məsələn, bu pandemiya dövründə o siz bayaq dedizik, yəni qadının funksiyaları bu, kişinin bu. Yəni, bir stereotip olaraq bizim beynimizdə bu formalaşmışdı və hər kəs o funksiyaların yerinə yetirirdi, normal rutin həyat davam edirdi. Amma bu pandemiya dövründə belə bir çətinliklə rastlaşdıq ki, qadınlara bu məişət həyatında kişilərin dəstəyinə ehtiyac oldu. Amma burada stereotiplər var ki, kişi uşaqla bağlı, evlə bağlı, məişətlə bağlı bir şeylər etməməlidir. Bu kişilər bu stereotipləri qırıb qadına dəstək olmalıdırlarmı, yoxsa adətən ənənələr belə qalıb davam etməliyik? Çünki bu son 5-6 aydır, biz zaten bu dövrdə yaşayırıq, belə bir dəyişikliyə gəldik düşdük. O stereotip özünü itirəcək, yoxsa qüvvədə qalacaq? Yəqin ki, nə itirəcək, nə qüvvədə qalacaq, o dəyişəcək. Biz deyə bilmərik ki, mütləq kişi qadına dəstək olmalıdır evdə. Bunu kişi özü ya qəbul edir və dəyişir öz davranışını, ya da qəbul eləmir. Bu, yazılmayan qaydadır, yazılmayan stereotipdir və burada əmir formasında biz deyə bilmərik. Sadəcə başa düşməliyik ki, evdən çıxmırıqsa, hansısa deməli işlər bölünə bilər. Və təəccüblü deyil ki, və söhbət təkcə Azərbaycandan getmir, istər Avropada, istər ABŞ-da pandemiya, karantin vaxtı, ailə zorakılığı faktları çoxalmışdır.
ən çox uşaqlar ailə zorakılığına məruz qalırdı. Çünki enerjili uşaq heç yerə çıxa bilmirdi, evdə hay-küy salırdı, qışqırırdı, oynamaq istəyirdi və onu susturmaq üçün ona qarşı zorakılıq istifadə olunur. Və karantin vaxtı hələm də sual altındadır. Kim daha çox karantin qurbanı oldu? Çünki orta statistik qadın evdar qadındırsa, gün orta o evdə tək idi. O evin yiyəsi idi. Uşaq məktəbdə, əri işdə nəyi necə etmək lazımdırsa elə də edir. İstəyirdi, əvvəl xörək pişirirdi, sonra ev yığışdırırdı, sonra paltar ütüləyirdi və s. Ardıcılığı, istəyirdi, mağını oxuya-oxuya eləyirdi, oynaya-oynaya eləyirdi, evdə buna mani olan yox idi. Karantin vaxtı həmin vəzifələr onun boynunda qaldı, plus əri evdədirsə çay da istəyirdi, yemək də istəyirdi, uşaqlar da evdə daimi nəsə tələb eləyirdi. Və mani olurdu o evi yığışdırmağa, ütüləməyə və s. Və praktiki psixoloji təzir altına qadın düşürdü. Və bəzən fiziki təziyə məruz qalırdı. Çünki belə deyək də həmişə işdən sonra səbirsizliklə ərini gözləyən xanım İndi ərini 24 saat evin içində görür. Və örgəşməyib buna, bezirdi və bu sözsüz ki, konfliktlərə gətirir. Bu, həmin o, gender bərabərliyin olmaması və ya da kişi özünə bir məşğulat tapmayıb darıxmağısından və s. sözsüz ki, konfliktlərə gətirib gedirdi. No, bu, biz bir balaca mövzudan elə bil uzaqlaşdıq. Çünki daha çox kişinin gender bərabərliyə münasibətdən yəqin ki, biraz danışsaq da pis olmaz. Zəhrə xanımın nəsə əlavə deməyə sözü var? Azərbaycan, mən çox maraqla qulaq asırdım. Nəyi demək istəyərdim deyə fikirləşirəm. Bəlkə gender bərabərliyi haqqında biraz psixoloji yanaşaraq belə fikirlər söyləyə bilərəm ki, bəzən bəlkə məlumatsızlıqdan, bəlkə ideoloji olaraq feminizmi gender bərabərliyi hərəkatları ilə eyniləşdirməkdən, bu da əslində bir məlumatsızlıq növüdür. İnsanlar bəzən gender bərabərliyini bir feminizm kimi və ya bir radikal bir yanaşma kimi başa düşürlər. Elə bu gender bərabərliyi anlayışına da stereotipik yanaşırlar. Yəni, yeni məlumatlara açıq olmurlar. Stereotip bəlkə də bir mənada yeni açıq olmaqdır. Alışqanlıqları, adətləri qırmaq istəməməkdir. Başqa cür düşünmək istəməməkdir stereotip. Əkbər Bayramovun yaxşı bir tərifi var idi. Stereotip verir, təfəkkürə qənaiyyətdir də. Yəni, əlavə düşünürəm də, oradan qənaiyyət edirəm. Stereotip bəlkə də budur. Və bu mənada gender bərabərliyinə də bəzən belə yanaşı bilir insanlar. Mən rastlaşmışam. Səhv başa düşülür. Necəsə, gender bərabərliyini cins bərabərliyi və ya elə ictimai cinsiyyət, o toplumsal cinsiyyət mənasında gendera baxsam, elə o mənada da kişini və qadını bərabər kimi bilə bilirlər, belə qələmə. Verilir kimi. Amma əslində baxanda gender bərabərliyi müəyyən coğrafiyadan asılı olaraq, oradakı mentallıqdan, oradakı təməl kültürdən asılı olaraq hər iki cinsə imkanların bərabər verilməsi deməkdir. Bu, hüquqi bir yanaşmadır. Nəinki, bəlkə də biraz da sosiolojidir, nəinki psixoloji və ya tərbiyəvi. İdeoloji, belə deyil. Gender bərabərliyi daha çox imkanlarla bağlı, hüquqlarla bağlıdır. Və biz hüquqlardan, imkanlardan danışanda blok başdakı müzakirələrimizi davam etdirsək, dişi, erkək, kişi, qadın, kişi və davam eləsək o təfəkkürdə tamilə,
təkamülümüzün axırı təfəkkürün inkişafı ümumiləşdirməyə doğru gedir də. Biz ümumiləşdirməyə doğru getsək, hüquqi baxımdan bu iki tərəfi birləşdirən hansı anlayışdır? İnsan anlayışı və ya vətəndaş anlayışı. Vətəndaş bu dövlətin baxışındandır. İctimaiyyətin və ya toplumun, insanların ümumiyyətlə simiosfer baxımından da yanaşmasında da bu insandır. İndi maraqlı bir sual ortaya çıxır ki, bizim həyatımızda bizim cinsimiz insan olmağımıza, insan kimi yaşaya bilməyimizə, münasibətlər qurarkən münasibətin hansı münasibət olduğunu müəyyənləşdirmək üçün maneə mi olur bizə, bizə kömək mi olur və ya biz bu prosesdə cinsimizi nə qədər nəzərə ala bilirik? Cinsəl tərəfimizin, cinsəl bəlkə türk sayağı bir ifadədir. Yəni, əl şəkilçisi bizdə yoxdur, amma cinsəl çox qəşəngdir. Çünki həm ictimai baxımdan bizə bir şey deyir, həm də qeyri-ictimai. Bayaq uşaqlar qeyd edirlər, orada şuurlu və şuursuzluqdan danışırlar. Erkək və dişi üçün qeyd edirlər, şuursuzdur. Bioloji də demək istəyirlər və o çox haqlıdırlar. Yəni, söhbət nədən gedir? İnsan da bir tərəfdən bioloji varlıqdır və ömrü boyunca bu prosesdə cinsimizin nə qədər nəzərə ala bilirik. Hadi, mikrofonu baxın. Cinsəl tərəfimizin cinsəl... Baş verir orada, pardon. Çox özür istəyirəm, hə. Aha, məni... Neysə. Münasibətlər qurarkən biz hansı münasibət qurmağımızdan asılı olaraq? Bu münasibətlər ailə münasibətləri də ola bilər. Ailə münasibəti qurarkən artıq burada qadın və kişi olmağımızın bioloji tərəfi də önəmlidir. Dostluq münasibətlərində bu tamam fərqli formada özünü göstərir. Sosial rol kimi adi bir mühitin içində, bu yaxınlarda xatırlayıram, keçən semestr bir tələbəmi danışırdı. Pandemiyaya görə rayona gedib və danışır ki, burada mən o bir müddət oldu ya, evdən çıxmaq imkanı var idi, amma rayondan şəhərə gəlmək imkanı yox idi da. Biraz karantin yüngülləşdirildi, sonra xəstəlik artdı həmin o müddətdən sonra. O müddət ərzində deməli cəmaat gəzməklərə çıxmaq istəyirdi və dərsdə qız gənc bir qız tələbə bu ürək yangısı ilə ifadə edirdi ki, biz parka gedə bilmirik. Mən də qeyd elədim ki, sizin rayonda parkı yoxdur. Nəyə görə? Yəni problem nədən ibarətdir? Dedi ki, əslində unutmuşam hansı rayon olduğunu. Yəni ki, bunun heç önəmi də yoxdur. O çox böyük bir dedi park var bizdə. Çox gözəl bir parkdır, amma o parka qızlar gedəndə onlara sataşı olur. Yəni rahat gəzmək mümkün deyil də parkda. Və təsəvvür edirsiniz, deməli, böyük bir parkdır, yəni sütunları var, içində belə cığırları var da, yəni bir tək yol deyil. Ən azından iki yol var orada və heç olmasa aralarında bölüşdürə bilərlər bu yolları, ağacların, aralarını. Yəni onu belə eləyə, yəni bu artıq ictimai bağdır, burada heç münasibət qurmaqdan söhbət belə getmir, amma eyni məkanı, gender bərabərliyi baxımından baxsaq, yəni eyni qədər istifadə edə bilmir hər gecin. Yəqin ki, burada biz sadəcə tərbiyəsizlikdən danışmalıyıq. Fərq eləməz o parkda kim gəzir. Biz etnik adətlərdən danışırdıq. Tanımadığım qadına, tanımadığım qıza sataşmaq həmişə ayıb sayılardı. Bəli. Çünki sabah həmin parkda sənin də bacın gəzə bilər, sənin də qızın gəzə bilər, sənin nişanın gəzə bilər. Və uydurma bir belə deyək də ki, mənim bacımın ya da nişanlımın ya da qızımın orada nə işi var? Bu, haradasa gender bərabərsizliyin ən mədəniyyətsiz formasıdır. Ondan da yəqin pis formalar olar. Amma cinsindən asılı olmayaraq sosial rollardan danışanda ha, indi biz ikimiz söhbət eləyirik Səhra xanımla və praktiki gender bərabərlikdən danışa bilərik. İki nəfər, iki insan cinsindən asılı olmayaraq
öz fikirlərini səsləndirir. Amma bugün bu barədə danışmışdıq. Amma mən Səhərə xanımla aeroportda rastlaşsam, hərəmizin əlində bir çamadan olsa və o bilet qeydiyyatdan keçən yerdə o çamadanı qaldırıb çəkiyə qoyanda kimin çamadanını qaldıracaq? Səhərə xanım mənimki, ya mən onunki? Yəqin ki, mən xanımın çamadanını qaldıracaq. Bu da gender bərabərsizliyin bir tərəfdən pozulmasıdır, amma mədəni formada. Mədəniyyət bu tələb edir. Amma ofisdə ikimiz çay içmək istəsək, kim çayı süzəcək? Mən ya Səhərə xanım? Yəqin ki, Səhərə xanım. Bu da gender bərabərliyin pozulmasıdır hüquq baxımından. Amma mədəni formasıdır və bu sosial rolu biz ikimiz qəbul edirik. İnanıram ki, Səhərə xanım ürəkdən mənə çay süzəcək. Və mən onun çamadanını istəyə-istəyə ürəkdən qaldıracam. Çünki ürəyim ağrıyacaq görəndə ki, cavan, incə xanım o ağır çamadanını necə qaldırsın? Deməli, nə məni, nə Səhərə xanımı məcbur etmirlər o gender bərabərliyi pozmağa. Bunu biz özümüz istəyirik və əks tərəf bunu qəbul edir. Və əks tərəf bunu qəbul eləməyəndə, yəqin ki, biz gender hüquq pozulmasından danışa bilərik. Amma təəssüflə, bəzən konkret biz öz cəmiyyətimizdən danışanda, xanımlar özləri hazırdır ki, onların hüquqları pozulsun. Bəzən şuuraltı biz bununla razılaşırıq. Bəlkə də bu öyrənilmiş bir proqramdır. Bəlkə də razıdırlar, istəyirlər demək çətindir. Bu da bir stereotipdir. Misal üçün, məktəbləri götürsək, məktəblərdə yəqin ki 90% müəllimlər qadınlardır. Cəmi 10% kişilərdir. İdman müəllimi, riyaziyyat müəllimi, fizika müəllimi kişi ola bilər, bəzən tarix müəllimi. Amma məktəb müdürlərin faizinə baxsaq, neçə kişidir, neçə qadın? Yəqin ki, 50-50-yə. Niyə belə? Həmin şey tibbi poliklinikalarda. Həkimlərin çoxu xəstəxanalardan, stasionarlardan getmirəm. Söhbət getmir. Orada nisbətən həkimlərin arasında bərabərlikdir. Amma poliklinikalarda 80-90% qadınlardır. Baş həkimləri isə ən yaxşı halda 50-50-yə. Və bu sosial rolu biz norma qəbul edirik. Üzr istəyirəm, bütün dünyada diş həkimi adətən xanım olur, cərrah ginekoloq isə kişi olur. Bizdə isə tərsinə. Razısınız? Mən. Mən demirəm, nə yaxşıdır, nə pis. Bu da bir sosial roldur. Bəli, buyur. Burada biz mövzunu müzakirə eləyəndə bir neçə iştirakçımız etirazını bildirdilər. Biz əlbəttə ki, hər hansı bir mövzunu müzakirə eləyəndə biz bunu hər kəsə şamil etmirik və biz bir davranışdan danışanda demirik ki, bu ancaq qadınlarda var və yaxud da ancaq kişilərdə var. Bəli, bəzi o davranışlar olsun parkda və yaxud da kimsə sosial həyatında mani olmasında bu ancaq kişilərə aid deyil. Yəni, eyni qaydada qadınlar da edə bilər ki, kişinin sosial həyatını məhdudlaşdıra bilər. Yəni,
başqa bir formada da kişilər edirlər. Qadının sosial həyatını məhdudlaşdırırlar. Və o da qalsın azad doktoru deməkdən deyir ki, bəzən biz icazə veririk ki, bu bərabərlik pozulur. Bu pozulmanı biz icazə veririk, çünki bu mədəni faktor var, etnik faktor var, bu bizə xoşdur. Amma digər tərəfdən hər iki cins bu bərabərliyi pozur. Onu siz dediniz ki, bayaq tərbiyyənlə bağlıdır, sosial məsafəni qoruya bilməməmizlə bağlıdır, başqasının şəxsi həyatına hörmət etməməklə bağlıdır. Bunu necə ki, qadınlar da edir, kişilər də edir. Yəni, biz bunu demirik ki, ancaq kişilər edir. Burada bir neçə iştirakçının... Bəlkə parkla bağlı, çox özür istəyirəm, bəlkə parkla bağlı misalla, misalla şərh olaraq mən də bir əlavə edin. Həmin oxudum oxudum, bəli, bəli. Bizim gənc oğlanlar haqlı olaraq yadıma gəlir, burada bizim müzakirə edəndə də uşaqlar belə reaksiya vermişdilər ki, onların əvəzinə elə bir utanıb öz cinslərini müdafiə edirlər də. Bu çox haqlı və çox təbii bir reaksiyadır. Nəyə görə? Çünki haqlı olaraq qeyd edirlər ki, Azərbaycan xalqının etnik və əslində kültürəl də mentallığında bu anlayışlar çox önəmlidir. Bacı, ana, qadın və ona sataşmaq bir mənfi davranış stereotipi kimi bizdə bilinir. Və o misal, o gənc tələbənin verdiyi misal zaten elə buradan doğur. Nəyə görə o qurğunu çox dəhşətli bir vəziyyət kimi ifadə edir? Çünki axı bu bizim mentallıqda ümumiyyətlə yaxşı bir hərəkət deyil. Görürsünüz, biz əslində tərbiyəli və tərbiyəsiz hərəkəti də öz kültürümüzün normaları ilə qiymətləndir. Misal üçün qeyd eləmək olar ki, burada söhbət nə gedir? Bir pasiv-agresiv reaksiyadır da əslində o qızın reaksiyası. Yəni, bu parka getmirəm mən, çıxmıram. Yadıma gəlir illər əvvəl mən magistratura oxuyanda qocalar evində tədqiqat aparırdım. Qocalar evi Bilgədə yerləşən, bizdə Azərbaycanda bir neçə qocalar evi var, mən Bilgədəkinə gedirdim. O çox gözəl bir müəssisə idi. Yəni, binası, həyəti, yəni yer olaraq çox qəşəng idi, havası gözəl idi. Və böyük də həyəti var idi. Mən qadınlarla da, kişilərlə də sorular keçirirdim. Qadınlara soruşurdum ki, siz niyə buradasınız, kişilər həyətdə oturublar, bisetkalar var idi, müxtəlif-müxtəlif bir neçə günə. Siz də çıxın həyətə, hava alın, gəzin biraz. Onlar da buna bənzər ifadələr istifadə edir. Ki, burada həyətə çıxana pis baxırlar. Mən o vaxtlarda bunu çox təəccüblə də, belə biraz gənc bir beynin qəbul edə bilməyəcəyi, mən hələ də bunu düşünürəm, səmimi olsam, mən hələ də bu cümləni təhlil eləməyə davam edirəm. Nəyə görə? Çünki bizim qavrayışımızla reallıq arasında fərqlər olur. Biz hələ dəqiq bilmirik, mütləq həqiqət olaraq o parkda həqiqətən də hər gün 24 saat ərzində çıxmaq mümkün deyil deyə bir yəqin ki, belə bir vəziyyət yoxdur, deyil mi? Yəni, ola bilməz də, belə bir şey ümumiyyətlə, ehtimal nəzəriyyəsi olaraq mümkün deyil. Nəticə itibarilə insanın da qavrayışı bu faktı var, subyektiv bir yanaşma var. Biz hər şeyə öz konstruktlarımızla, öz düşüncə qəlblərimizlə yanaşırıq. Aytın Səhri xanım, çox sağ olun. Bizdə bir dənə maraqlı material da var. Ramit bəy paylaşmaq imkanı var. Mən biraz baxdım. Biz çünki bayaqdan mədəni faktorlardan danışırıq. Zamanımız qalmaz deyə narahat, ama görə qeyd eləmək istəyirəm. Biraz bir neçə atalar sözü seçmişdim mən. Etnik, etnopsixoloji məqam olaraq bəlkə. Çünki etnik məqamla mədəni məqamın fərqləri biraz danışa bilərik bəlkə. Etnopsixologiyanın daha çox həmin xalqın, burada yaşayan insanların, eyni dildə, eyni adət-ənənələri bölüşən cəmaatın psixoloji xüsusiyyətləridirsə, adətləridirsə, ayinlər, rituallar ola bilər, ənənələr ola bilər. Amma mədəni faktorlar fərqli olur. Yəni, Aziz Məmin bayaqdan yaxşı misallar verirdi, dövrlə dəyişən məsələlər. Onlar mədəniyyətlə, mədəniyyətin nailiyyətləri ilə dəyişə bilirlər. Amma etnopsixoloji məsələlər bir çox hallarda çox zəif dəyişirlər və bizim dərin şüur altımızda, kollektiv şüursuzluğumuzda qalıb var. Onlardan bir də atalar sözlərdir. Ona görə yadıma düşdü və baxdım. Mümkün olsa onları da oxumaq olar. Bəzi atalar sözlərində, Ramit, istəyirsən paylaş bir dənə o dokumenti. Hə, onu qrupda mümkündürsə bir paylaşardıq, amma siz özünüz, yəni vaxtımız məhduddur deyən hamısını bir-bir baxamırıq, amma bir ikisinin hansın ki... Ha, belə dokument kimi paylaşaq, Pərmixan, mən bəzilərini rəngləmişdim, gender bərabərliyi qoxurdular, bəziləri kəskin olaraq gendere, yəni qadını
Bəzi şərhlərim var, o şərhləri də bölüşmək istəyirəm. Bir güman, hipotez olaraq. Rəmin, bir dənə dokumenti var, çox balacadır. Açmışıq, biz görürük atalar sözünü. Siz görürsünüz, mən niyə görürüm? Birinci şərh. Hə, burada da, əla. Deməli, Rəmin, orada aşağı düşə bilərsən, qırmızı rəngdə olanlar var da əzi. Bütünlüyü ilə mətin, aha. Məsəl üçün, burada aha. Var övrə. Deməli, mən bir neçə söz, dokumentdə bir neçə söz axtardım, search-ə verdim. Kişi, ər, erkək, qadın. Baxdım, orada var idi övrət, avrat, arvat sözünün keçmiş müddət olaraq. Və xatun var idi. Bunlara baxdım ki, görək nə çıxacaq. Qırmızı rəngi dinləmişəm, bu mənim yanaşmamdır əlbəttə. Hər kəsin fikirləriniz çox önəmlidir bu arada. Bu prosesdə fikirlərinizi qeyd edin, Pərmin xanım bizə oxuyar sonra. Burada övrətdən ərin əqli artıqdır. Yəni, qeyd edir ki, yəni, qadının ağlından kişinin ağlı artıqdır. Aşağı düşə bilərsən, görək orada da var qırmızı, xatırladığım ödən olmalı idi. Yox, deyəm, var, ot var. Doğan tavuq doğmaz da, övrətdən yaxşıdır. Təsəvvür etsən, doğan toyuq doğmayan qadından yaxşıdır. Ərsiz övrət cilovsuz at. Ərsiz qız sükansız gəmidir. Ərsiz qız solan çiçəyə bənzər. Övrətdən vəfa gəlməz. Övrətə inanma, suya dayanma. Bunlar bu formada. Bir də saraltdıqlarım var. Evi tikilmiş al, övrəti bilmiş. Bunlar artıq başqa mənalardadır. Ər gərək, övrət övrət gərək. Görsünüz gender bərabərliyi necə gözəl cümlədir. Yəni. Hər kəs özü kimi olsun deyil. Yəni. Yuxarı qalxa bilərsən. Amma bu elə orada var idi. Ər də düşər qara bəxtə, övrət də düşər qara bəxtə. Yəni qara bəxt baxmır cinsə də. Arvadsız kişi, urvadsız kişi. Burada da artıq bilənə lazımdılar deyir. So, bir amca yuxarı qalq görək, yaşıl yoxdursa sarılar oxuya. Yoxdur. O birisilər də maraqlıdır, bayılaşarıq da uşaqlar. Xatun kişilər üç nəsnədən çökər. Yəni qadının nədən çökdüyünü qeyd edir. Bir oğlan doğurmaqdan, bir geyəsi yumaqdan, geyəsi yəni giysi də. Biri də un yoğurmaqdan. Yəni demək istəyir ki, bu bədəni cəhətdən çox yorulurlar, əziyyət çəkirlər. Kişi gətirməyi bilməli, qadın yetirməyi. Hər kəsin öz işi var. Kişi çöldən gətirər, arvad içdən tikər. Kişi seldir, arvad gör. Fərqli-fərqli yanaşmalar, amma hər halda birinin o birinin küçümsəmirlər burada. Sonra bir də burada bir neçə yerdə və bundan da başqa yerlərdə də var idi almaq haqqında, arvad almaq. Arvadı almaq. Ya, bu bir əşya birləşdirmə kimi gəlir mənə. Fərxan. Belə bitdi yəni, Fərmin xanım. İstəyirsiniz mən artıq. Hə, çox sağ olun. Əslində, batalar sözü məncə hər kəsin xoşuna gəldi. Çünki güzel olaraq bizə bu gender mövzusunu qəşəng göstərə bildiniz. Çünki bugün mövzumuz elə etnik faktorlarla bağlı idi, tarixi və mədəni faktorlarla bağlı idi. Siz bunu bizə misalla çox qəşəng göstərdiniz. Təşəkkür edirəm. Bu, məncə bu atalar sözünün hər birinə ayrı-ayrılıqca uzun müddət müzakirə etmək olar. Bu materialı tapıb yığdığınız üçün çox minnətdarıq sizə. Əgər bu mövzu... Əgər mövzuyla bağlı iştirakçıların hər hansı bir sualı varsa, suallarınızı istəyirsiniz yazın, müzakirə edək və yaxud da nədənsə narazısınız, nədənsə etiraz edirsinizsə bununla bağlı. Bəli, xüsusilə etirazlar maraqlıdır. Çünki ondan yəni, çünki biz bunu müzakirin oyaq olduğunu göstərir. Biz əslində, yəni bugün bu mövzunu ətraflı niyə müzakirə etdik? Çünki sonradan biz mövzuları müzakirə edəndə stereotiplərdən, gender bərabərliyindən, bunun sosial faktorundan, mədəni, etnik faktorundan çox danışacağıq və bunu danışanda fərqli mövzular qoyulub, 16 fərqli mövzu və bunun hamısını danışanda bu stereotipin təsiri haqqında və gender bərabərliyi haqqında artıq bir suallarımız yaranmasın deyən. Məncə həm Azad doktor, həm Səhirə xanım çox qəşəng aydınlıq gətirdi. Bununla bağlı bir suallarımız yaranmadı. Yəni şərh bölməsinə baxım, görüm suallar var mı? Yox, hər kəsin atalar sözünü müzakirə eləyir. Yazsınlar qoy fikirlərini, qalacaq da çatansın. Aha, bəli. Azad mənim nəsə demək istəyir. Yox, yox, deyirəm, bəlkə sualları səslə deyən var, bəlkə fikrini nəsə demək istəyən var. Səslə demək istəyən yoxdur, şərh bölməsindən də baxıram. Hələ ki, təşəkkür edirlər. Bir dəqiqə, Şəbnəm xanım bəlkə nəsə yazdım.
Yaxşı, onda siz çox, çox sağ olun. Əgər ola bilər ki, növbəti mövzuda da hər hansı bir sualınız qalsın, aça bilərsiniz suallarınızı, narahat olmayın. Hər mövzuya aid düzdür, fərqli spikerlərimiz olacaq, amma əminəm ki, bir sualınız qalırsa, hər spiker həvəslə sizin bu sualınızı cavablandıracaqlar. Azad doktor Səhirə xanım, sizə çox minnətdarıq, çox sağ olun, vaxtınızı ayırdınız, araşdırdınız, bizə belə ətraflı sistemləşdirmiş məlumat çatdırdınız. Çox sağ olun və iştirakçılara da çox minnətdarıq. Sağ olun, çox sağ olun. Təşəkkür edirəm, sağ olun.